ölkə ərazisində peşə təhsilinin maliyyələşdirilməsi qızların da bu sayədə peşələrə yiyələnmək imkanını artırıb. Cəlilabadda bu il ilk dəfə olaraq peşə liseyində fəaliyyətə başlayan müasir tipli əməliyyatxanada qızlardan ibarət üzlükçü dizayn ixtisası yaradılıb. Buradakı yeni avadanlıqlar hesabına eyni zamanda mebellər istehsal edilərək bazarlara çıxarılacaq. Oxumaq həvəsim yox idi. Sonradan bura gəldikcə, şəraiti gördükcə, yeni avadanlıqları gördükcə, yəni insanda həvəs artdı. Peşə təhsil müəssisəsində müasir tipli yeni əməliyyatxananın açılması Səbinə Əliyeva kimi digər qızların da burada peşə təhsilinə marağını xeyli artırıb. Qızlara burada təhsil ilə yanaşı mebellərin üzlənməsi texnikası öyrədilir. Başqa sözlə desək, qonşu əməliyyatxanalardakı sexlərdə istehsal olunan mebellərin yaxın günlərdə üzlənməsini qızlar həyata keçirəcək. Bu məqsədlə Cəlilabad Peşə Təhsili Mərkəzinin tərkibində yenicə istifadəyə verilmiş əməliyyatxanaya xaricdən ən son texniki avadanlıqlar gətirilib. Peşə təhsili müəssisəsində yeni ixtisasların açılması zamanı bölgənin əmək bazarının tələbatı lazımınca araşdırılıb. Təhsil Nazirliyinə nümayəndələr gəldi, bizim fikirlərimizi öyrəndi, bizdən danışdı, şəxsən məndən çox dəfələrlə görüşlər keçirildi. Kənd təsərrüfatı sahəsində də mütəxəssislərlə görüşüb, onların fikirlərini alıb, ümumi ortaq məxrəcə gəlib bu peşə məktəbi yaradıb. Cəlilabad Peşə Məktəbinin infrastrukturu və maddi texniki bazası dövlətimizin Avropa İttifaqı və BMT-nin inkişaf proqramı ilə birgə əməkdaşlıq çərçivəsində yenidən qurulur. Bu layihələr təkcə Cəlilabadla məhdudlaşmayacaq. Qeyd edək ki, Lənkəran İqtisadi Bölgəsində nümunəvi regional peşə təhsili və təlimi mərkəzinin qurulması məqsədi ilə peşə təhsil müəssisəsi üçün yataqxana korpusunun əsaslı təmiri də həyata keçirilməkdədir. Cabir Məmmədov, Səs TV, Cəlilabad.